Keçmemiş şekil çekmeyi olmuyor. Keçim de yani. Ha, sonra şekil çekersiniz. Böyle şeyler mi? Hansı böyle kimse temsil edilirse yoksa? Ha? Zadar Hoca hansı partiyeydi? Ne güzel. Hansı partiye olduğu hansıydı, hansı partiyeydi? Yok, Zadar Hoca'nın partiyesi hansı partiyeydi? Siz harada müşahedeçisiniz? 161 nömrəli məktəb. Yox, müşahedeçi olaraq haranı təmsil edirsiniz? 7 sayılı. Yox, vəsiqənizdə haranı təmsil edirsiniz? Yap, yapın üsüya. Baxa bilərəm vəsiqənizə, göstərə bilərəm. O tərəfdədir. Yox, vəsiqənizdə. Hə, hə. Vəsiqənizdə. Yapın sədri kimdir, bilirsiniz? Yox.